Bugün türkiyəli iş adamı Acun Ilıcalının toyudur. 55 yaşlı iş adamı özündən 30 yaş kiçik sevgilisi Ayça Çağla Altunkaya ilə nikah masasına əyləşib. Ilıcalı və xanımı toyun keçirildiyi məkana sürət qayığı ilə gəlib. Toyda qonaqların məclisdən görüntülər paylaşmaması bir neçə gün öncədən xahiş edilib. Eyni zamanda dress kod olaraq qara rəngli geyimlərdən istifadə etmək şərti qoyulub. Məclis İstanbuldakı Esma Sultan Palasda keçirilir. Xatırladaq ki, 3 dəfə ailəli olan Acunun evliliklərindən 4 qız övladı var.